Rusiya üzərində gecə saatlarında Ukraynaya məxsus 5 pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, iki təyyarə tipli pilotsuz uçuş aparatı Belqorod vilayətində, ikisi Kursk vilayətində, digəri isə Voronej vilayətində vurulub. Ukrayna vilayətlərində də dron hücumu təhlükəsi ilə əlaqədar hava həyəcanı elan edilib. Ukrayna hərbi hava qüvvələrindən bildirilib ki, 27 kamikaze dronundan 22-si vurulub. Pualar, Nikolay, Kherson, Dnepropetrovsk, Sumy və Poltava vilayətləri üzərində zərərsizləşdirilib. Vurulmayan 5 dronun isə hara zərbə endirdiyi barədə məlumat verilmir. Ukrayna prezidenti Volodymyr Zelenski növbəti video müraciətində cəbhədəki vəziyyətdən danışıb. O, Rusiya qonşularının ağır döyüşlərin getdiyi Donetsk bölgəsində qüvvələrini cəmləşdirdiyini, Xarkov vilayətində isə vəziyyətin sabitləşdiyini bildirib. Hazırda ən çox döyüş və ağır hücumlar Donetsk bölgəsindədir. Demək olar ki, Rusiya zərbələrinin əsas istiqaməti budur. Mən hər bir bölməyə, hər bir komandirə və əskərə minnətdaram ki, onların sayəsində Xarkov istiqamətini sabitləşdirmək mümkün olub. Zelenski Rusiya hücumlarına cavab vermək üçün müttəfiqlərlə işlədiyini bir daha diqqətə çatdırıb. Yeri gəlmişkən, Volodymyr Zelenski sabah Fransada Amerikalı həmkarı Joe Bidenlə görüşəcək. Bunu Ağ Evin Milli Təhlükəsi üzrə müşaviri Jake Sullivan Fransaya gedərkən jurnalistlərə deyib. Onun sözlərinə görə liderlər Ukraynadakı vəziyyəti və Kiyevə yardımı müzakirə edəcəklər. Bundan əlavə, Sullivanın sözlərinə görə, Biden və Zelenski növbəti dəfə iyunun 13-15-də İtaliyanın Bari şəhərində G7 samiti çərçivəsində də danışıqlar aparacaqlar. Xavər Əliyev, Orxan Qaybov, ASTV Xəbər. Allah.